Baş nazirin sabiq müavini Abid Şərifova məxsus olduğu bildirilən Avroasiya İnşaat Kooperasiyası Evraskom Açıq Səhmdar Cəmiyyətinin inzibati protokolu yazılıb. Pravdazın xəbərinə görə Dövlət Gömrük Komitəsi MMC barəsində protokolu inzibati xətalar məcəlləsinin 485.2-ci Azərbaycan Respublikasının Gömrük Məcəlləsi ilə müəyyən edilmiş hallarda qısa idxal bəyannaməsinin mallar gömrük ərazisinə gətirilməzdən əvvəl elektron formada verilməməsinə görə vəzifəli şəxs 1000 manat məbləğində hüquqi şəxslər 1500 manat məbləğində cərimə edilir maddəsini əsasən tərtib edib. İş Yasamal rayon məhkəməsinin hakimi Rauf Daşdəmirovun icraatındadır.